Salamlayıram. Deyirəm, dünyanın düz vaxtı sənin vəziyyətin belə deyək də çətin olurdu. İndi görəsən nə tərdi? Valla bu illər mənə düşmədi. Nə 19-cu il, nə 20-ci il. Ona görə, nə bilim, Allah sizə kömək olsun. Allah verdi mənim. Siz yada saldınız, bu ildə siz yada saldınız. Mən sizdən bir şey soruşmak istəyirəm. Nə ilə dolanırsan, evdə yeməyin, içməyin var mı? Valla mən də utanıram o barədə deməyə. Niyə? De. Tam nə qədər deyər. Dost tanış kömək eləyir, özünüz bilirsiniz mən neçə ildə işləmirəm, evdə də hamısı qızlardır. Bir dənə kürəkənim sağ olsun mübariz kömək eləyir. Yəni çatdırmaq olmur da, dərmanində də qalmışam evdə ayrı. Çünki yaşlı adamam, bir dənə xəstələnərəm, nəvələrimiz adıma keçir, Allah eləməmiş. Sən çölə bayra çıxmışsan, sən niyə xəstələnəsən ki? Ha, elə evdə otururam bütün günə. Allah verdim, həm sabah Allah qoysa sizə bizim komanda gələcək, həm maddi baxımdan, həm də ərzaq baxımından yardım gətiriləcək, dəstək gətiriləcək sizə. Sağ olun. Sizi heç unutmadıq, biləsiniz. İndi sənət adamıdır, bəzən insanlar düşünür ki, filankəs müğənnidir, sənət adamıdır, aktyordur, amma Allah verdim müəllimin necə yaşadığını. Mən incimeyin bu sözləri deyəcəm. Çünki doğrudan da Allah verdim müəllimin maddi durumu çox, çox, çox aşağıdır. Yəni ki, yaşam, həyat və bəzən mən özüm şoka qalıram ki, insan necə tab gətirə bilir, necə dözə bilir, necə bu şəraitdə yaşaya bilir. Yenə də şükür Allaha, amma sabah sizin yanınızda bizim əməkdaşlarımız olacaqlar. Həm pul vəsaiti gətirəcəklər sizə bizimlə sən adından, həm də ki, yardım gətirəcəklər. Narahat olmayın. Çox sağ olun, çox sağ olun. Allah sizi qorusun, Allah sizi var eləsin. Uşaqları qorusun. Və evdə qalmaqda ki, mütləq evdə qal, çölə çıxma, özünü qoru. Arxada ovçu pirimin şəklini görürəm. Şəkil mənə hədiyə ediblər, sağ olsunlar. Bir başını sağa sola çəksəydin, görərdin, maşallah. Maşallah, uşaqlığımızın Allah verdi yolçu evi, uşaqlığımızın ovçu pirimi. Allah sizə can sağlar. Qarələ, qabaq, qabaqına çıxsaydı, tüfəklə vurardım. Allah köməyin olsun. İnşallah bərabər buna qalib gələcəyik. Biz birlikdə güclüyük. Biz birlikdə güclüyük Azərbaycan.